Türkmənçay müqaviləsi 1828-ci il fevralın 10-da İranla Rusiya arasında bağlanan Türkmənçay müqaviləsinə əsasən Azərbaycan ərazisi Araz çayı sərhəd olmaqla şimal və cənub hissələrə bölündü. Ermənilərin Şimali Azərbaycana köçürülməsi Türkmənçay müqaviləsindən sonra Şimali Azərbaycanın demoqrafik vəziyyətini dəyişdirmək məqsədi ilə İran və Osmanlı dövlətlərindən kütləvi şəkildə ermənilər köçürülməyə başlandı. Eyni zamanda Rus əsarətini qəbul etməyən yerli türklər Osmanlı, İran və Şimali Azərbaycanın mərkəzi hissəsinə köçdülər. Dərbəndin itirilməsi 1840-cı il islahatından sonra Şimali Azərbaycanın 7000 kvadrat kilometrlik ərazisi Dağıstan vilayətinə birləşdirildi. İrəvanın itirilməsi və Ermənistan dövlətinin yaranması Tiflisdə qərarlaşan Azərbaycan hökuməti yeni yaranmış Ermənistan Respublikasına 9000 kvadrat kilometrlik ərazini güzəştə getdi. Borçalı, Qarayazı və Zəngəzurun itirilməsi Sovet Rusiyasının işğalından sonra Borçalı, Qarayazı və Zəngəzur kimi bölgələrimiz Ermənistan və Gürcüstana birləşdirildi. Sovet hakimiyyəti dövründə təkcə Ermənistan ərazisindən təxminən 400 minədək Azərbaycan türkü öz yurdlarından Azərbaycan Sovet Sosialist Respublikasına zorla köçürüldü. 1992-ci ildən sonra işğal olmuş ərazilərimiz Rusiya tərkibindəki tarixi Azərbaycan torpaqları Torpaqlarımızın 6%-i Dərbənd xanlığının ərazisi Rusiya Federasiyasının tərkibindədir. Hal-hazırki dövrdə də həmin ərazilərdə Azərbaycanlılar yaşamaqdadır. Gürcüstan tərkibindəki tarixi Azərbaycan torpaqları Müxtəlif dövrlər ərzində Rus imperializminin səyləri ilə tarixi torpaqlarımızın bir hissəsi Gürcüstana hədiyyə edilmişdir. Hazırki dövrdə də Azərbaycanlılarla məskun olan bu ərazilərin təxmini ölçüsü 8700 kvadrat kilometrdir. Xəritədə gördüyümüz bütün yaşayış məntəqələrinin adları Gürcülərin apardıqları etnik siyasət nəticəsində sonradan dəyişdirilmişdir. Qədim Türk yurdu Ermənistan Tarixən heç bir erməni olmadığı halda təxminən 30.000 kvadrat kilometrlik ərazimiz tədricən ermənilərlə məskunlaşdırılmış və burada yaşayan bütün Azərbaycanlılar yurdlarından qovulmuşdur. Xəritədə gördüyümüz məntəqə adları kimi bu ərazilərin tarixi, mədəniyyəti və mənsubiyyəti də sonradan Rus imperializminin antitürk siyasəti nəticəsində erməniləşdirilmişdir. 1988-1994-cü illərdə Ermənistanın hərbi müdaxiləsi və antitürk siyasəti nəticəsində Azərbaycana 60 milyard dollardan çox ziyan dəymiş, 1 milyona yaxın insan məcburi köçkün və ya qaçqın olmuş, 20 mini öldürülmüş, 100 mini yaralanmış, 50 mini müxtəlif dərəcəli zədə almış, 4853 nəfər heç bir xəbər olmadan itmişdir. 783 nəfər vətəndaşımız isə hələ də əsirlikdə qalmaqdadır.